Demokratik Qüvvələrin Milli Şurası bu gün yeni miting təyin edib. Bu barədə Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri Əli Kərimli Sevinc Osmanqızı ilə müsahibəsində bildirib. O qeyd edib ki, növbəti miting noyabr ayının ikisində baş tutacaq. Moskvada Azərbaycanın baş naziri Əli Əsədovla Rusiyanın hökumət başçısı Dmitri Medvedev arasında görüş keçirilib. Görüş MDB Hökumət Başçıları Şurasının iclası çərçivəsində baş tutub. Görüşdə Medvedev əvvəlcə Əli Əsədovu Azərbaycanın baş naziri təyin olunması münasibəti ilə təbrik edib. Azərbaycan həmişə Rusiya tərəfinin dəstək və köməyinə ümid bəsləyə bilər. Medvedev qeyd edib ki, Rusiya ilə Azərbaycan arasında ticarət dövriyyəsi artıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev oktyabrın 25-də Venezuela, Bolivar Respublikasının Prezidenti Nicolas Maduro ilə görüşüb. Prezident Nicolas Maduro qoşulmama hərəkatına üzv ölkələrin, dövlət və hökumət başçılarının 18-ci zirvə görüşünün yüksək səviyyədə təşkil olunduğunu qeyd edib və Prezident İlham Əliyevə bu zirvə görüşünə sədirliyinə görə minnətdarlığını ifadə edib. Söhbət zamanı Azərbaycanın qoşulmama hərəkatına uğurla sədrlik edəcəyinə əminlik ifadə olunub. Məşhur Amnesty International Hüquq Mühafizə Təşkilatı oktyabrın 19-20-sində Bakıda dinc nümayişçilərin qanunsuz olaraq dağıdılmasına və özbaşına saxlanılmasına görə Azərbaycan hakimiyyətini pisləyib. Təşkilatın bəyanatında bu, Azərbaycanda dinc toplaşmaq azadlığının hüququna hörmətsizliyin dəlili kimi qiymətləndirilib. Azərbaycan polisi bildirib ki, oktyabrın 19-unda onlar 60 nümayişçini saxlayıblar. 42 nəfərə rəsmi xəbərdarlıq etdikdən sonra azad edilib. Qalan 18 etirazçı məhkəmələrə çıxarılana qədər polis bölməsində saxlanılıb. Azərbaycan Xalq Cəbhəsi Partiyası etiraz aksiyasının təşkilatçılarından biri olan müxalif siyasi partiya bildirib ki, nümayişdə saxlanılanlardan əlavə olaraq ən az 93 partiya üzvü 19 oktyabr mitingi başlamazdan əvvəl saxlanılıb və ya polis bölmələrinə çağırılıb. Oktyabrın 25-də bir qrup qadın Amerika Birləşmiş Ştatlarının Bakıdakı səfirliyi qarşısında etiraz aksiyası keçirib. Qadınlar plakatlar qaldıraraq 19 oktyabr mitingi zamanı dinc vətəndaşlara qarşı polis zorakılığını pisləyiblər. Onlar həmçinin sosial problemlərin həllini tələb ediblər və dövlət orqanlarında korrupsiyanı pisləyiblər. Hadisə yerinə gələn polis dəstələri qadınları ərazidən uzaqlaşdıraraq bir iştirakçının müraciətlərini səfirliyə təqdim etməsinə icazə verib. Biz Amerikalı diplomatlardan ifadə azadlığının təmin edilməsi, müxalifətə qarşı polis zorakılığına son qoyulması və toplaşmaq azadlığının təmin edilməsi üzrə səylərimizi dəstəkləməyi xahiş etdik. Məni dinlədilər və Azərbaycan hakimiyyəti ilə görüşlərdə bu məsələləri qaldırmağa söz verdilər, deyə səfirlik binasından çıxan aksiya iştirakçısı bildirib.